Salam dəyərli izləyicilər, Əvəz Zeynalın kanalından hər birinizi salamlayıram. Bu gün də ənənəmiz uyğun olaraq həm gündəm, həm ümumiyyətlə maariflənmə istiqamətində söhbətlərimizi aparacaq. Çox yaxşı bir müsahibim var, çoxdan tanıdığım, yaxşı münasibətimiz olan Azərbaycan Yüksəliş Partiyasının sədri, başqanı Anar Əsədli. Xoş gəlmişsiniz Anar bəy. Xoş gördük, təşəkkür edirəm. Hələ çoxdan görüşmürdük, xoş olun əslində. Deməli, mən gündəmdən öncə biraz insanlarımızın maariflənməsi üçün siyasi qonaqlara suallar vermək həmişə ənənəmə çevrilib və istərdim ki, sizlə də o barədə danışaq. Həm də sizin intellektinizə bələd olduğuma görə düşünürəm ki, o barədə sizdə fikirlər var, qənaətbəş fikirlər var. Azərbaycanda insanların siyasi şuurunun İnkişan mərhələsini, bax, bugünkü gün üçün necə dəyərləndirirsiniz? Təşəkkür edirəm. Bu bizim ən ağırlı bir yerimizdir və əslində biz siyasilərlə bütün söhbətlərimizin, demək olar ki, günlük görüşlərimizin, hətta tədbirlərimizdə bu məsələyə toxunuruq. Bunun bir neçə, deməli, bir neçə aspektdən yanaşmaq olar, Səbur bəy. Əvvəla, birinci məsələ odur ki, tarixi nöqteyi nəzərdən biz ənənəsi yox olmayan bir dövlətdir, yəni tarixi ənənəsi olmayan bir dövlətdir. Bəlkə dövlətçilik ənənəsi deyək? Dövlətçilik ənənəsi deyək, tarixi ənənəmiz yoxdur. Yəni, nədir bu demək? Məsələn, biz, indi təbii mən xaricdən dövlətlərinə toxunmaq istəmirəm. Biz 2 il bir cümhuriyyət qurduq 1918-20-ci ildə. Cəmi 2 il ömrü oldu və 2 ildən sonra bu cümhuriyyət bizim başımıza yetirir, ustalar Allah, bəlalar bilirsin. Və bizim, məsələn, Türkiyə Cumhuriyyəti kimi 100 illik bir cumhuriyyət ənənəmiz yoxdur. Və təbii ki, biz cumhuriyyət yıxılandan sonra 70 il Sovetlər, deməli, imperiyasının tərkibində olduq. Burada 2-3 nəsil gəldi, bilirsiniz, və bu nəsil hansı bir imperiyanın siz bunu daha gözəlirsiniz, hansı bir imperiyanın, deməli, şiddət və aqresiyasının, deməli, törətdiyi o illəri yaşandı. Məsələn, 30-37-ci illər Azərbaycan adlılarının başının kəsilməsi, sonra ki, Stalin deyişimi, sonra digər dönəmlərdə, ümumiyyətlə, deyək ki, Sovetlərin tərkibində olan xalqlara yanaşmalar və nəhət 90-larda biz öz, deməli, müstəqilliyimizi bərpə eləmək istədik. Onda da dərhal bir qalın münaqişənin içərisində sürüşləndik. Və siz təsəvvür edin ki, bizim 30 yaşlı bir dövlətdir. Və bu 30 yaşlı dövlət əslində 30 ildə şəhid verə-verə dövlətindir. Yəni, bu dövlət, Azərbaycan dövləti qurulma prosesi, indiki mərhələyə gəlib çatması heç də asan bir məsələ deyil. Əslində, biz qanla qurduq bu dövlət. İstər İlyabar hadisələri bilirsiniz, sonraki Xocalı soyqırımı, Qarabağ müharibəsi, dediyim kimi biz, əslində Qarabağ müharibəsi bunlar üçün bizim ərazi bütövlüyümüzə birbaşa təhdid idi. Yəni, sən müstəqil ola bilməzsən. İkinci bir tərəfdən nəzərə alsaq ki, bizim bir millət olaraq bir bölünmüşlük travmamız da var, 200 illik. Bütün bunlar və bir əsrdə 2 dəfə soyqırıma məruz qalmaq, Qafqaz xalqlarında bir-birinə qırdırılması, baxın, bu cür, məsələn, Azərbaycan ictimaiyyəti həm də o məsələləri müzakirə edir ki, biz ermənilərlə sülh şəraitində birgə bərabər necə yaşayacaq? Çünki Rusiyanın burada 200 il ərzində qurduğu bir proqram olub, xalqları bir-birinə qırdırmaq, soyqırımlar bölətmək və bu 30 ildə də bu qanlı münaqişəyə sürüklənməklə əslində nə baş verdi? Azərbaycan insanının, indi biz 70-lər nəsliyi, təbii 90-cı illərin gənc siyasətçiləri olmuşuq falan bu proseslərdir. Əslində, Azərbaycan insanı kifayət qədər ağıllı, müdrik insandır. Xalqımız hər şeyi düşündükdən seçməyə bacarır. Amma siyasi təfəkkür baxımından, baxmayaraq ki, post-sovet dönəmində ayağa qalxan, ayaqlanan, mitinqlərə çıxan, müstəqilliyini qanlanan falan biz olduq. Amma bu son 30 ildə siyasi təfəkkür baxımından xeyli irəliləmə əvəzinə zəhidlik əlimiz olur. Bunun bir sıra səbəbləri var. Bunun səbəblərindən biri, dediyim kimi, Rusiyanın bu münaqişəyi yaratması və təbii ki, burada uzun illər SSR-yə bağlı, Rusiya bağlı, gözü, qulağı, Kremlində olan kadrların müxtəlif sahədə yerləşməsi və əski KGB metodologiyası ilə xalqı siyasətdən iş gəndirmək, paralı salmaq, nə deyilir 30 illik haqda?
siyaset yaxşı bir iş deyil. Biz illərdir xalqımıza deyirik ki, dünyanın ən inkişaf edilmiş ölkələrində, universitetlərində siyasi fakültələrlə bağlı fakültələr var. İnsanlar gedir, övladlarını siyasətdə oxudurlar, dövlətin başına gəlir. Bizdə nədir? Siyasət çirkin işdə qalır, getmə. Siyasət yaxşı bir məsələ iş deyil. Siyasət əsasları da var onun. Və təbii var indi olan gəlirlər. Və bax, padişahla padişahlıq eləmə. Məsələn, Azərbaycan insanı, indi mən sizə bir şey deyim, yaxşı mövzu açdınız, biraz yaralı yerimizdir, rəyimizdə doludur. Bax, bizə nə deyirlər? Bəzən deyirlər ki, biz, məsələn, vətənpərvərlik və demokratiya məsələsində bizim siyasilər xalqı suçludur. Azərbaycan insanının vətənpərvərliyi ilə bağlı heç bir zaman problem olmadı. Bu savaş da göstərdi ki, bu xalq torpağından ötürü canından keçər. Azərbaycan insanının demokratiya ilə bağlı problemi var. Demokratiyanı ona xoxan kimi göstərdilər bu ordusunda. Qorxutdular xalqı demokratiya. Hətta Sovet nostalgisini yaşayıb, o vaxt bundan yaxşı. Sordun o vaxt, ikindən yaxşı. Siz təsəvvür edin ki, xalq gedir torpaq üstündə, vuruşur qardaş, qanından keçir. 7-dən 17-yə, 77-yə hamı ölümə hazırdır. Gəlir, amma deyirsən ki, gəl ölkədə azad, ədalətli seçkilər keçir, demokratik cəmiyyət quran, dünya prosesi yox. Düşmən üzərindən gedir. Seçmən dəqəsində səsini uğrayan adam üzərindən getmir. Yəni, çox maraqlı mövzuya toxunduz. Bizim... Yəni, o əlaqə yaxud da əlaqəsizliyi tapmaq istəyir. Bütün bunların səbəbi odur ki, biz açıq demək lazımdır. Bizim ənənələrimiz olmuyor. Biz indi nənələ yaratmağa çalışırıq. Ənənə olmayanda siyasətdə bir çox problemlər olur. Nə olur Səbun bəy? Aqressiya olur, şiddət olur, nifrət olur, siyasi proseslərdə şəxsi müstəvidən siyasət deməli, həyata keçirmək olur. Baxın, mən sizinlə maraqlı bir şey deyim. Bayaq dediniz, söhbət edirdiniz, dediniz, Türkiyədə lap bir ayrıcılıqdır, məsələn, stol belə olur, düşünlər aşağı falan da bu adiyyət məsəsidir. Türkiyədə siyasilər parlamentə bir-birini qırır və ya Avropada. Amma dövlət aid məsələlərdə bir protokollar var. İstəyir şəhid törəni olsun, istəyir dövlətin bayramı olsun falan. Niyə? Dövlət ənənəsi var. Dövlət ənənəsi nə deməkdir? Dövlət ənənəsi dövlət tərbiyəsi deməkdir. Dövlət tərbiyəsi kimlər, hansı xalqlar onu formalaşdırır? Uzun illər dövlət təcrübəsi olan və yaşı olan xalqlar. Bizə bunu, bayaq belə demədim, Allah bəralarını versin, 200 ildir bu dövlət qurma ənənəmizin önünü kəsiblər. İran bir tərəfdən, Rusiya bir tərəfdən, yenə Anadolu Türkləri bir misalı var, deyir ki, coğrafiya bir qədərdir, amma o demək deyil ki, elə qədərə boyun əyəcəksən. Əlbəttə ki, biz bunu bu qədərə boyun əymək istəmirik, mücadilə aparırıq xalq olaraq. Deyə bilmərik ki, xalqımız da mücadilə vermir, yox. Bu xalq, baxın, 1918-20-də cümhuriyyət qurdu, 20-ci ilə cümhuriyyətini başına yıxdılar, amma 37-də bu xalqın aydınları başını kəsdilər. Niyə? Çünki xalqın ortaya qoyduğu fikir ölməmişdir. Əslində, xalq 37-də 17 il sonra üzərində Koroğlu fəturasını yazdı. 20-də cümhuriyyət yığılmışdı. Niyə? Çünki o üsyan, o müstəqillik, o azadlıq genetikasından gəlir bu xalqın. Amma onu bir dövlət ənənəsinə çevirmək, siyasi təcrübə formalaşdırmaq imkan vermədilər. 37-də xalqın başını kəsdilər, 56-da xalq təzən qalxdı. Qız qalasından bayrağını əsli bilirsiniz, sonra sivri. Nə oldu? 88-də xalq yenə meydanlara döküldü. Niyə? Fikir ölmür. Müstəqillik, azad olmaq fikir xalqın ruhundadır. Birləşmək xalqın ruhundadır. Bunu təşkilatlandırmaq lazımdır. Bunu siyasi təcrübə əsaslanaraq təşkilatlandırmaq lazımdır. Və bizə bunu imkan verirdilər. Burada bu qırmızı dizgidir. Azərbaycan xalqı müstəqillik istəyir mi istəyir? Azadlıq istəyir mi istəyir? Azərbaycan xalqın ruhunda bu var mı var? Bütövlük var mı var? Amma təcrübəyə dayanalı siyasi fəaliyyət göstərməyə imkan verirlər mi? Vermirlər. İran oradan, Rusiya buradan. Əlbəttə ki, biz bu ideoloji məsələləri çözə bilməsək, tariximizə yönəlik məsələləri ciddi şəkildə indiki yeni yetişən nəsilə, vətəndaşa doğru şəkildə milli şüur, milli kimlik məsələsini aşılaya bilməsək, biz burada nə fəaliyyət göstərək, göstərək boş olacaq. Çünki istənilən ölkənin gələcəyi onun yeni yetişən vətəndaşından. Yeni yetişən vətəndaşlara da iki şey lazım Səbun bəy. Dediyiniz kimi, milli kimlik, milli şüur məsələləri və tarixi dərindən bilmək. Maalesef ki, biz bunu hələ bacarmırıq, amma bunun üçün cəhd edirik
ve kısa bir şeyle sonlandırdım fikrimi. Ümidim var, çok büyük ümidim var. Bak bugün burada oturmuşum. Biz 70'ler nesil nümayəndəsiyik. Birimiz efirde sualları verdik, birimiz cavablandırdık. Bu 70'ler nesilində ideoloji, biyoloji dönemi gəlib artıq. Hesab edirəm ki, bu maarifləndirmə məsələsi Allah Əvəz bəyinin tezisindən qapısını açsın. Əvəz bəy de o 70'ler nesilindən de mücadilə verir, o da içeridədir. Bütövlüyün bu 70'ler nesilini hesab edirəm ki... Bəlalı dövrdür. Bəlalı, ama oraya çıxıb bu məsələləri çözəcək. Doğru deyirsiniz, bir şeylə razıyam, birinlə yox. Məsələn, təbii ki, Fars, bəyənmədiyimiz Farsların 2500 illik dövlətçiliyi ənənəsi var. Osmanlının altı əsr demək olar ki, altı əsrdə çox dövlətçiliyi ənənəsi olub. Bəyənmədiyimiz o Ruslar, bizdən hər mənada geri qalan Rusiyanın da bir dövlətçiliyi ənənəsi olub. Azərbaycanda olub, amma az-az. Tutaq ki, Səlcuqlar dövründə biraz ayrı ampulada olub, sonra Əfşarlar, sonra Xətai, sonra Cümhuriyyət, qarışır. Yəni, kongresiz demiş bir xət yoxdur. Amma 91'də Rusiya politologlar bir dəfə efirdə danışır. Onlar hamısı bir mənalı şəkildə deyir ki, bu 70 ildə SSR mediasında yalnız Azərbaycan xalqı ipəsapaya atmadı. Yəni, onu sovetləşdirə bilmədi. Deyir, altdan-altdan hər şey yazırlar. Hətta bilirsiniz də, 91-ci ilə qədər Novruz bayramı bütün Türk Respublikalarında qadağan olunduğu halda 60-cı illərdən artıq Azərbaycan rahat keçirirdi. Buna bir qadağa yox idi. Və bir şey də deyim, sizi təbii ki, hamı tanıyır, əksər siyasətlə məşğul olan, meyil edən insanlar hamısı sizi tanıyır. 3 il haradasa Elçi bəylə birbaşı işləmişsiniz. Yəni, siz mətbəxlərdə çox olmuşsunuz, əsas mənbədə mətbəxdə o. Mətbəxdə öyrəndiyiniz o aləmi, bax, bugünkü günə tətbiq eləməkdə nə çətinliyi var, hansısa bir, belə deyim, bu çətinliyi varmı, yoxsa onu həyata keçirmək indi zaman mı durub? Bax, haqlar deyirsiniz, vaxtilə 1 milyon çıxır, vaxtilə tutaq ki, müxalifətin mitinginə məsələn 300 min adam çıxırdı, amma hamısı bir yerdə çıxanda bugün 5 minlə çıxmır. Və bu itirilən kütlə deyək, o hara getdi. Axı, xalq mən bildiyim qədər, mənim dəmir qənaətimdir ki, səhv eləmir xalq. Amma nə oldu? Və bir, o iki sual birdən verim. Yəni, insanlar bax, belə azaldı, bir binada problem olur, bina sakinlərindən iki mənzil düşür aşağıda etiraz edir. Məsələn, 30 mənzilin hamısı düşmür. Lift xarab olur, 2-3 nəfər bəlkə gedir JPD-yə. Bir o, bir də o mətbəxtdə, mən bilirəm, o mətbəxtdə olanlar bir ildə bəhsdə. Amma siz 3 il orada təmasda olmuşsunuz. Bütün o siyasi sferanı həm dərinləmişsiniz, həm də iç yüzlərinlə biz istəmən adam. Efirdə yekəyikə danışanlar, mən biləm ki, haradan hala gəldiyinə bilirsiniz. Onu tətbiq eləmək bir də bu xalqın azalma səbəbi. Bəlkə ikisi bir cavabdadır, bilmirəm. Təşəkkür edirəm. Səbəbə, bir məsələ vardır. Əbülfəz bəy bir neçə missiya daşıyırdı. Həm ideoloq idi, həm müəllim idi, həm siyasətçi idi, həm Azad Hərəkat rəhbəri idi. Mütövlükdə böyük dövlət adamı idi. Amma Əbülfəz bəyin belə deyək, ən böyük missiyası cəmiyyəti ideoloji cəhətdən hazırlamaq və diri tutmaq idi. Əbülfəz Elçi bəydən sonra Azərbaycan cəmiyyətini onun yetişdirdiyi, özəlliklə milli cəmiyyətdən gələn kimsə ideoloji cəhətdən nə hazırlaya bildi, nə diri tuta bildi və ona görə o milli cəmiyyət dediyimiz, ümumiyyətli Milli Azad Xərəkatından gələn siyasi partiyaların təşkilatlarının çox tənəzzülə getdi, fiyasko yoxladılar. Bir dənə sizə faktı deyəcəm. Biz universitetə gitmişdik, xalq cəbhəsinin üzvü. Niyə? Siyasi təcrübəmiz yox idi, böyük bir siyasi zəkamız yox idi. Gəldik 17-18 yaşında. Bir də partiya deyil, bir hərəkat idi. Və niyə yazılırdıq? Mən sizə bir şey edim, mən bizim bəyin edirik. Bizim bir idealımız vardı, Turan və bütün Azərbaycan. Əbülfəz bəy nə deyirdi? Deyirdi ki, bizim dilimiz türk dilidir. Doğru mu? Biz de deyirdi ki, bəli, bizim dilimiz türk dilidir və gelirdik onun üçün müzakirə aparmaq. Əbülfəz bəy dünyasını dəyişəndən sonra ölkədəki siyasi təşkilatlarla Azərbaycan dili ilə bağlı mövqeyi nə oldu? Baxın, sıfır. Nədir? Dedilər ki, bizim dilimiz Azərbaycan dilidir. Bitti, yaxşı. 2003-də, 2002-də, 2004-də, 2005-də ölkənin siyasi gəncliyi, universitet qazan gənclər gəlirlər, universitet qazandılar. Baxılar ki, burada Yeni Azərbaycan Partiyası, burada məsəl üçün Elki Müsabah, Xalq Səfəsi, Demokrat filan gəlir. Bu deyir ki, mənim dilim Azərbaycan dili deyil, Yeni Azərbaycan Partiyası deyil.
Müxalifət də o Milli Cəmiyyətin deyir ki, bəli, mən bilim Azərbaycan. Bu deyir ki, bütün Azərbaycan məsələsi doğru məsələ deyil. İronik yanaşırlar, ciddi siyasətdən bunu danışmaz. Turan ümumiyyət dağınızdan çıxardın gülürlər. İndi də deyir. Bizim müxalifətçilər də bunu deyir. Bu kəs də deyir ki, yaxşı, ideoloji cəhətdən bunun eyni şeydir, eyni tavan adamlardır. Sadəcə siyasi fikirdir. Çünki sən gənci siyasi perspektivə görə yanına çəkə bilməzsən. Gənc siyasi perspektivə görə gedəcəksə, hakimiyyət partiyasına gedirsən, yanda nə işin var? Biz niyə getmirdik yan Azərbaycan partiyasına? Gedərdik, dün verirsən, mən hüquqda oxudum, gedərdim, deyərdim ki, mənə prokuror müstəqil qoyacaqlar və ya bir başqası deyə filan vəzir. Biz hara gedirdik? Biz gedirdik ki, dilimiz türk dilidir. Millətimiz bütövləşməlidir. Bütöv Azərbaycanı və Turanı qurmalıyıq. Bunu siyasi partiyalar, siyasi institutlar, Əbül Fəz Yetibədən sonra verdilər mi Azərbaycana? Verənmədilər. Tavanları eyni oldu. İdeoloji tavanları. Ona görə bir, ideoloji cəhətdən cəmiyyət hazır tuta bilmədilər deyə səhiflədilər. Gənclik gəlmədi. Bütün dünyada siyasi təşkilatlar avantqard gənclik. Sən gənclik yoxsa, sən kimsən, nəsən? Nə siyasi institutsan? Bu olmadı. Bu çox ciddi məsələdir. Amma Əbül Fəz və bu tutur. Ciddi şəkildə. Bu da sevgi ilə cəhətdir. Sevgi ilə. Buradan çöktü və eyni tavanlı ideoloji cəhətdən hakimiyyət davası gedir. Belə dedilər, cəmiyyətə, ideologlar, Kremlə bağlı ideologlar, yaxşı bir Azərbaycan cəmiyyətinə bu Əbül Fəz bəy ideoloji cəhətdən cəmiyyət hazır tuturdu deyə Kremlin ideologları tezisləri yerimirdi, bəli, yerimirdi Səbul bəy. Amma ideoloji cəhətdən cəmiyyət hazır tuta bilmədilər deyə Kremlin ideologların tezisləri yerimirdi. Yeridir və təbii ki, müxalif cinah uduzdu və hakimiyyət də bundan istifadə elədi. Və əslində Azərbaycandakı belə deyək, siyasi meydanı bazara çevirdilər. Onu aldılar, onu satdılar, onu sıradan çıxartdılar. Tamam mı? Bu gətirdilər 10-15 ildə orada bir təşkilat, burada bir təşkilat süni müxalifətçilik yaratdılar. Və anlamadılar ki, müxalifət dövlətin strateji sütunudur. Müxalifət bir cəmiyyətin inkişaf borusudur. Bunu anlamadılar. Anlamadılar ki, demokratiya hava və su kimi lazımdır. Zəif müxalifət, zəif müxalifət, əldən düşmüş müxalifət. Bir ölkənin, özəlliyi də Azərbaycan kimi coğrafiyada yerləşən bir ölkənin gələcəklə bağlı xarici təhdid qarşısında deyək ki, duruş gətirə bilməyəcək, cəmiyyət hazıra bilməyəcək və Azərbaycan hakimiyyəti də bu məsələdə güclü şəkildə duruş gətirə bilməyəcək. Baxın, Əbül Fəz Yetibəy Rus qoşunu buradan necə çıxardı? Heç bir güc imkanı yox idi. Prezident seçilmiş, 152 nə əsgəri var idi, baxın statistika, 2 milyon maddə rubulda bu var idi, nədir, nə. Bir dənə şeylə çıxardı. Xalqa arxasını aldı. Heç bir imperialist qüvvə xalqın önünə çıxardırmaz. Xalqa oldu, arxasını Rus qoşunu çıxardı buradan. Siz nə səbir edin ki? Biz 30 il keçir. Ordumuz var, güclü qüdrəti bir ordumuz var. Yeni iki nəsil yetişir gəlir. Amma zəif bir müxalifət var, cəmiyyət hazırlaya bilmir. İran və Rusiya da bunun fərqindədir, indi bizim hakimiyyət deməklə deyil ki. Baxır Azərbaycan cəmiyyətinə, görür Azərbaycan cəmiyyəti hansı vəziyyətdir. Sən xarici təhdidin qarşısında mütləq və mütləq xalqa arxama alaraq durmalısan, xalqa arxana almağın yeganə yolu. Bütün siyasi rənglərin, bütün siyasi rənglərlə əməkdaşlıq etmək, milli həmrəyə, milli birliyə nail olmaq və bu xaricətdən qurtulmaq. Bizə bəzən deyirlər ki, bəy, vəziyyət ağırdır, sosial ekstremizm, bir yazır. Niyə elə ancaq Rusiyadan, Ermənistandan bəzən bu şeylərdən varsan? Bizim bugün ən birinci problemimiz, ümumdə problemimiz, ən ciddi problemimiz bu münaqişəni sonuçlandırmaqdır. Rusiyanı Qafqazdan çıxartmaqdır. Əbül Fəz bəy də bunu deyirdi. Rusiyasız Qafqaz evi deyirdi. Biz, məsələn, Əbül Fəz bəy mətbəxində olduğumuza görə bizim bu fikirləri ilə sürük. Mən iki ilə nə deyirəm, bütün efirlərdə deyirəm ki, biz Rusiyasız Qafqaz evi qurmalıyıq. Belə Əbül Fəz bəyin fikriydi, ideyasıydı. Bunu həyata keçirmək istəyirik. Amma, Səbul bəy, bizim işimiz çox çətindir. Çox çətindir. Baxın, ənənə yoxdur, bir. Təcrübə yoxdur, iki. Təşkilat tərbiyəsi yoxdur, üç. Çox ciddi bir məsələdir, təşkilat qurmaq çətindir məsələ. Çox. Çox çətindir. Və bütün bunlardan başqa, Azərbaycan cəmiyyətində gətirib elə bir vəzifə salıblar ki, cəmiyyətin aktiv kəsimcisən nədir? Söz sənə dəstəkdir. Deyirsən ki, qardaş, bu söhüşlə olmaz. Bu söhüşlə, şiddətlə, nifrətlə, agresiyayla olmaz.
durumuza müxalifət deyirsən. Yox, mən də birdən efirdə yüngülvari tənqid edə bilərəm. Biraz da sərt desən, bilmişsən. Elə deyil, elə deyil məsələ. Biz bu cəmiyyətə, baxın, bizim işimiz niyə alırdı? Özəlliklə biz bayaq dedim 70-lər nəsil. Biz bu cəmiyyətə birinci ənənə yaratmalıyıq. Bu çox ciddi məsələdir. İki yeni siyasi mədəniyyət gətirməli. Dalaşmadan, söymədən, aqressiya, nifrət, usmadan. Çünki bu xalq, Azərbaycan xalq, kifayət qədər ağlı, antropatik xalq. Bu xalq mayası nifrətlə yorulmuş, dəyişikliyi rədd edir. Bu xalq qaçır, qorxur nifrətdən və düz eləyir. Kim olsa qaçar? Çünki onda qorxu asosiasiyası yaradır nifrət. Çünki balıcı bir xalqdır, 10 milyonun hamı birbirinə qovundur. Bugün efirdə sizinlə mən tənqib danışaraq təşkiliyir. Çıxacaq çölə, qorum əqrabamızın, dostlarımızın, ətrafımızın, çevrəmizin bir çoxu hökumət işləmi yarırlardır, elə deyilmi? Və bu xalqı dəyişimə aparmağın yeganə yolu nədir? Xalqı inandırmaq lazım ki, dəyişim prosesinin öz əlindən, söymədən, nifrət qusmada, ama mövqə qoyaraq. Nədir mövqə qoymaq? Siz bilirsiniz, mən seçkilərə qatılmışam. Danışadın mı? Bəlkə de sual. Nəyə gətirəm sizə, qardaş? Min nəfər üzv olan məntəqədə o boyda mücadilə ilə 100 nəfəri güclə gətirir. Haqq gəlib məntəqədə səsini vermir, səsin arxasında durmur. Buna nail olmaq lazımdır. Və sonuç olaraq sizə bunu deyim. Mənim öyrəndiyim, orada da 3-4 il təbii cəhbət oldu, bəyyanda oldu və mən Allah öz bəyərmət edəsəm, ən son sərəncam mənlə bağlı oldu, səlahət nümayəndəsi təhlil olmuşdu. Çox qismət olmadı, çox o təcrübələrini öyrənək. Mən sizə bir şey deyim. Mənim bugün bildiyim və partiyada da tətbiq etdiyim və düşündüyüm məsələ budur. Biz Azərbaycan xalqını aktiv siyasi deyədirməliyik. Her şeydən öncə, parlamentdən, bələdiyyədən, referendumdan, prezident seçkilərdən öncə bu xalqı aktiv siyasiyada daşıyıb gətirməliyik. Xalq gəlməlidir mövqə qoymaq. Aktiv siyasiyaya gəlib partiya üzvü olmaq deyil, partiyanın üzvü olmayan edilərsən. Önəmli olan siyasi təfəkkür ortaya qoymaq, siyasi mövqə ortaya qoymaq, haqqını tələb eləmək, sadəcə mikrofon qarşısında danışmaq deyil, olduğun, çalışdığın idarədə, oxuduğun universitetdə, hansı məhsələdəsənsə orada siyasi duruşu sərgiləyə bilmək. Bütün inan lazımdır, ikincisi də maarifləndirmək. Bizdə yanaşma tərzi də başqa türdür. Həmişə deyirəm, Viktor Hugo Fransa xalqının o cəmiyyətin mənfiliklərini həmişə yazıb. Çekov, Gogol, Dreiser və s. Amma cəmiyyət o küsurları aradan qaldırmır. Amma bizdə bir tutaq sinkin bir insan gənc tutaq çıxıb, yeni bir fikir deyəni deyil, əşoqdur da Sabir yazıb, düz-düzələn deyilir. Niyə ondan Sabir ya Mirzə Cəri ya Üzeyir ayə yazmıyıb ki? Yəni o cəmiyyətin mənfilikləri göstərək aradan qaldıraq, o da alınmır. Seçki dediniz, mən sizin seçkini, son seçkidə sizin təbulat kampaniyanızı dərindən izləyirdim, bir neçə dəfə görüşmüşdük də. Çox yaxşı təbulat apardınız, yüksək səviyyədə tezislərinizdə. Maraqlı idi, protokol, platformanız daha doğrusu maraqlı idi. Və deyirsiniz, 100 nəfər zorla gətirirdik. Niyə? Bax, biraz toxumuz, bax, gözəl danışırdı. Mən sıfırdan tutaksını tanımayan bir insan kimi baxırdım, mənim diqqətimi çəkirdi. Yəni, o inamı itirilmiş insanlardır bəlkə. Bəli, burada danışırdı. Mən də bədər danışanda bir neçə dəfə demişəm, deyək ki, bu da Allah bilir kimin adamıdır, nə qədər alır, sən hara işləyirsən. İlk dəfə görür, amma tanımır da. Hər bir kəsə ilə bir yarıb yapışdırırlar. Doğru olanlar da var, doğru olmayanlar da var. Bax, bu düşüncə ilə seçkiyə gəlməyəcəklər. Əlkə, onsuz da yuxarı kim deyir, onu seçəcək. Axı, bəzi məqamlarda 90-ın sonları, 2000-in əvvəllərində insanlar hamı bir nəfər kimi çıxanda doğrudur. Nəticənin istədiklər kimi olmadığını görüb, artıq ruhdan düşürlər. Deyirəm, yəni o seçki prosesində o neyin əmək olardı ki? Yəqin ki, seçkidən sonra da müsəflərin demir, bunu gərək belə yox, belə edir yəni. Neyin əmək olardı ki, 100 yox, heç onda 500 nəfər gələr. Yox, mən sizə bir şey deyim, mən düşünmürəm ki, seçki prosesində yanlış bir şeylər oldu, biz bunu eləsəydik, cəmaat daha çox seçkiyə gələr. Yox, bu bir dəfə nə olur məsələ deyil. Siyasətdə ən böyük başarının ən böyük səbəbi tənqiddir. Siyasət danışmaq sənətidir.
danışacaksın. Siyasete yorulmalı olmaz. Siyasete herkes etmeli olmaz. Siyasette bir seçim ulduzdur, növbəti seçiyə qatılmıram. Yox, xalqımız bunu bilmir. Bu yanaşmalar kesinliklə doğru deyil. Bir siyasetçi, özünə siyasi lider deyən şəxs yorulmadan, usanmadan, xalqla gerekirse bugün bizim böyük, bir-bir danışmalıdır. Bir-bir herkesle getməlidir, danışmalıdır, görüşməlidir, izah eləməlidir. Baxın, bizim bir örnek vereceğim. Bizim deməli seçki zamanı belə bir şey vardı. Yataqxanalardır, gedirik və insanlar məsələn hesablama gedir bizim. Zəngilanda 100. Zəngilan bu vaxtlar isə məsələn hesablama gedir bizim beyin mərkəz tərəfindən ki, məsələn filan yataqxana 5 mərtəbədən ibarətdir. Orada məsələn tutaq ki 40 ailə var. Hər ailənin qapısını döyməmiz üçün tutaq ki 50 saniyə vaxt lazımdır. Örneğin 1 dəqiqədən vaxt lazımdır falan. Və biz o qədər riyazi hesablama ilə işləyirik. Bəzən olur ki, səbur bək, bəzən olur. Bir qapıya yaxınlaşır. Deyir ki, mən qapıma gələ bilməzdim. Çünki 25 ildə eyni millət vəkili. Patoloji bir millət içindədir. O millət vəkili, o vətəndaşlar, seçkiyə, siyasətdə, dövlətdə, millətdə elə bir nifrət formalaşdırır ki, adam heç yerdən küsür. İndi siz təsəvvür edin ki, tək adamdır. Kışkırı, bağırı, ne seçki, söylüyorum. Ben bütün komandaya dedim ki, yakınlaşma. Seçimde var. Benim de bir dakika baktım, bana fərqaldı. Yakınlaşdım hanımla bir, təxminən bir 70 yaşında bir anamız. Bir, 50 dakika söhbət edelim. Təsəvvürüz, ben her kapıda bir dakika vaxt keçirməliyim. 50 dakika vaxt keçirməliyim. Benim lazım olurdu. 50 dakika söhbət edelim. Təbii komandor da əsəbləşib, ama mənə karşı belə çox əsəb gəlir meziyyətdir. 50 dəqiqə sonra evinə çay edilmədilər. Oturduq çay işləyirdi, 20 dəqiqə çay işləyirdi. O adamı inandırdım orada. Və o təsəvvür edin seçiciyi 100-dən çox yuxarı adam gətirmişdi. Və o adam inandı ki, onun taliyyə öz əlindədir. O ora gəlməlidir. Mən ona dedim ki, sən bir dəqiqə seçiciyə getmirsən, dedi yox. Və heç bir qapıda gedib demədim ki, həmin anamızadır. Gəl mənə səs ver. Xalqa mənə səs ver deməməlisən. Xalqa gedib deməlisən ki, ayağına düşürü alvarmasan ki, hətta Allah gərəkirsə, gəl öz taliyyə və bicanə qalma, gir seçkiyə, ürəyin kimə istəyir səs ver. Amma onu özünü imzaladı. O səsini qoru. Yəni, insanlara onu təqdir eləmək ki, mənə səs ver. Yox, bizim bugün apardığımız məsələ nədir, mübarizə nədir? Biz nə deyirik xalqa? Deyirik ki, nə olur olsun seçkiyək. Kimə ürəyim istəyir səs ver? Xoşun gəlmir, Səbul bəylə Anar bəyə səs vermək. Gir orada ikisinin üzünə xərc, çək, gir. Amma mövqeyi sən qoy. Və sən mövqe qoymayanda ortalığa, sənin mövqeyindən su istifadə edəcəklər, bu xalqın taleyindən oynayacaqlar. Bu çox önəmli bir məsələ. Biz bugün xalqla bunu danışmalıyıq. Biz xalqa qalxıb, yuxarıdan aşağı baxıb, sən niyə bizim arxamızda durmursan bəzən? Yeşilin izməsi müxalif siyasi partiyə. Niyə bizim adı, biz mücadilə və yaxşı eləyir gəlmir. Əcəb eləyir gəlmir. Bacarmırsan xalqına işləmək gəlmir. Bacar işlə gəlsin, arxında dursun. Ümumiyyətlə, xalqı heç bir halda ittiham eləmək olmaz. Xalq baxır, deyər, demək ki, sən doğru işləmirsən. Sabah mənə səs vermirlərsə, demək ki, doğru işləmirəm. Hə, mənim səsim yeyiləcək, haqqım uğranacaq. O başqa məsələ. Otomdan başqa bir, deyək ki, savaşın söhbətidir. Bu artıq hakimiyyətlə geç savaş olaraq. Amma sən xalqa deyirsən ki, sən yedidən xalqa da sənə səs verməyib. Sən hiçbir üzrə nə qədər səs alacaqsan. Deyirsən ki, mənim səsim uğrandı hakimiyyətlə. Sən hələ bir səs al, qardaş. Bir işlə bu xalqına və necə işləyirsiniz? Baxın, indi biz, təbii ki, bizim hədəfimiz hakimiyyətdir. Bu ölkədə bir çox siyasi meydanda olan qüsurların yaradıcı, törədici var. Amma bu aydındır. Biz bu günləri ölkədə deyilən əldə siyasi partiya var. Bu siyasi partiyaların özünün arasında bir diyalog formatı var mı? Yox. Bir araya gələ bilirlər mi? Xalqla işləyə bilirlər mi? Siyasi, ümumiyyətlə, siyasi partiyanın siyasi institut olma yolundakı addımlarını görə bilirsiniz mi? Siz jurnalistlərsiniz, dəyərli bizim aydınlarımızsınız. Bir monitoring aparım, baxın görürüm, siyasi partiyalar, bir siyasi institut olma yolunda nə addımlar atır? Məsələn, keçən il, 2022-də siyasi partiyalar
göstərdik fəaliyyətlərlə bağlı xalqa bir hesabat versinlər. Məsələn, biz verdik, mən Kürsəli 30-a yaxın tədbir etmişim. İdeoloji, sosial, siyasi, qazi problemi, şəhid ailəsinə, nə bilim, Rusiyayla bağlı məsələlərə, ideoloji məsələlərə, falana, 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 falana. Keçəli görüşlər. Görüşlər bulabildim və nəhayət Kürsəli ən böyük tədbir edirik, Məmməd Əmin Rəsulzadə'da mükafatı təhsil edirik. Cümhur 28 May Cumhuriyyət günü. Mən özümüzə görə çox-çox özür istəyirəm, öz reklamımızı qurmaq kimi, o mənə də demədim yəni. Amma mən bunu niyə edirəm? Bu mənim işimdir, mən hakimiyyətdə deyiləm, müxalifət olan siyasi partiyam. Mənim işim danışmaqdır, Səbur bəyin efirinə gəlməkdir, burada xalqa danışmaqdır, buradan çıxıb gedib yazı yazmaqdır, təkliflər verməkdir, görüşlər, tədbirlər keçirməkdir. Siyasi partiyanın, siyasi institutunun işi nədir? Cəmiyyəti ideoloji cəhətdən hazırlamaq. Bunu eləyə bilirikmi biz? Və yaxud bir neçə partiya bir araya gələ bilirikmi? Yox. Bu siyasi partiya haqqında qanunlar, təkliflər, dəyişikliklər olur. Sizin partiya qeydiyyata keçməyib də hələ? Keçib. Buna münasibət elə soruşmaq istəyərdim ki, bu... Baxın, o təkliflə qanunla bağlı. Bu bizim təqib dözümüzdür. Biz də ora daxil edirik. Göstərin, görün, biz siyasi partiyalar. Nə vaxt yığışıb bir... Birinci dəfə biz cəhd elədik. Demokrat Partiyasında, Hörmətli Sərdar bəyin partiyasının qərargahında, Demokrat Partiyası, biz bir də Xalq Partiyası. Bir araya gəldik, sol arxası yanına. Görün, biz siyasi partiya, 5 partiya, 10 partiya yığışıb bir arada. Bununla bağlı bir müzakirə apara bildik. Yəni, əslində... Mütləqdir, məsələn, partiyalarımızı bir araya gəlmək. Əslində, mənim demək istədiyim o. Yox, partiyalarımızı əslində mənim demək istədiyim o. Ölkədə sürü bir siyasi institutlaşma deklarasiyası var. Bunu ortadan qaldırmaq lazım. Bunu ortadan qaldırmaq üçün də çox ciddi siyasi fəaliyyətlər göstərmək lazım. Yeni siyasi təşkilatların sadəcə ya bir fikirdə danışması deyil, ortaya ciddi iş qoyması lazım, tədbirlər eləməsi lazımdır və bununla bağlı xalqa hesabat da verməsi lazımdır. Bu çox önəmli bir məsələdir. Bütün Azərbaycan məsələsi, Güney məsələsi, bizim bayaq dediniz, bunu da çox qısa deyim. Keçən il biz özümüzü öldürdük ki, bu Güney məsələsi 2022-də ciddi şəkildə gündəmə gəlmədi. Getdilər orada burada danışdılar ki, bunlar hansı dövrdə yaşayırlar falan. Nə oldu? 3 ayda Azərbaycan hakimiyyəti Güney məsələsini aldı bəyəm. Görürsünüz. Dəyərli izləyicilər, siz də izləməyə, bəyənməyə davam edin. Burada səs vermə də var. Sual qoymuş ki, Qarabağdakı ermənilərlə nə etməliyik? 3 növ cavab var. İstəyərdim ki, səs vermə iştirak edəsiniz. Sonda rəyləri deyim. Amma operatordan bildirmək istəyərdim ki, məndə səs verməni sayı görünmür. Onu 74 nəfər səs verib hazırda, amma nəticələr görünmür məndə, ona bir əncam çəksin, çünki mən rəqəmləri deyə bilməyəcəm. Siz Türkiyədə doğdunuz. Bəli. Dəyərli Akşenerlə də görüşdünüz. Yəni, o Türkiyə siyasəti ilə bizdəki siyasi, çağdakı siyasətin fərqini nədə görürüz? Yəni, öyrənməli çox şey mi var orada? Çox həbdə. Yəni, bələdiyə seçkilərin həmişə olmam orada, benim Kaş deyə belə dayanıram. Çox böyük fərq var, çox öyrənməliyik. Çox Türkiyədəki mən dəfələndim ki, sadəcə Azərbaycana hərbi əskəri təcrübələr gətirməkdən deyil. Biz Türkiyənin bütün bürokratik sistemi təcrübəsini bura gətirməliyik, dövlət idarə etmə sistemini. Bax, məsələn, mən bir illiyini danışıram ki, bu icra kimiyyətləri üstvarı yığışdırmaq lazımdır. Türkiyənin var sistemini gətirmək lazımdır. Nə oldu? Prezidentin salatı müəllimlər təyin oldu. Yəni, həmin o aşağı-yuxarı vali sistemi. Biz bunu 2 ildir, Ay Parti olaraq və mən anladaq hesabda olaraq, gündəmi 4-5 məsələ daşıyırıq. Bir, Türkiyədəki siyasi təcrübəni bura daşımaq lazımdır. Bürokratik təcrübəni daşımaq lazımdır. Təhsil təcrübəsini daşımalıyıq. Azərbaycanda Türkiyə universitetlərinin şöbələri, filialları yoxdur. Onları daşıyıb gətirmək, mütləq burada Türkiyə universitetlərinin şöbələri açılmalıdır. Çünki baxın, mən sabah ki, bir millətçi təşkilatı qalxdıq ayaqla səs verməyə gedirik. Rusiyanın buradakı məktəblərinin, hətta universitetinin filialarını yetişdirdiyi vətəndaşlar necə səs alasın? Yəni, bu çox ciddi bir məsələdir. Və onların siyasi təfəkkürünün ancaq baxışı nə olacaq? Rusiya bu qədər işləyirsə bölgədə, Türkiyə niyə işləmir? Hətta İran da Türkiyədə. Bizim hədəfimiz Türk dövləti, bəli, Turan mısın? Biz mütləq burada Türkiyəni 100 ili bu dövlət ənəsinin təcrübəsini burada daşımalıyıq. O çıxalda siyasi partiyalara Azərbaycanla Türkiyənin
siyasi partiyalar, ümumiyyətlə siyasi institutlar, qeyri hükümet təşkilatlarının münasibətləri sıfır nöqtədədir, səbul bəy. Heç bir münasibət yox. Bunu sadəcə rəhməti Ərfəz bəy qoruyub saxlayıb tuturdu. 2000-lərdən sonra bu olmadı. Təkən-tükən kimsə getdi, bir nəfərlə görür. Biz buradan bir ekip olarak getdik, komanda olarak. Orada da siyasi parti rəhbərlərlə komanda olarak görüşdük hər gündə. Və biz burada yanaşmamız belə idi ki, bizim üçün Türkiyədə tək siyasi partiya var, o da Türkiyə partiyasıdır, HDP hariç. Yəni biz AK Parti ilə də görüşdük, İYİ Parti ilə də, MHP ilə də, CHP ilə də, hətta digər yeni yaranmış təşkilatlar ilə. Və bu iki ilə çox sıx ilişkilər içindəyik. Çox sıx ilişkilər içindəyik. Özəlliklə onlara da izah elədik ki, biz Türk dünyasına yönəlik bəyanatlar verməliyik. Məsələn, bizim Güney Azərbaycan, Uyğur Türkləri, Kərkük Türkləri və s. Türk xalqları ilə bağlı problemlərini bilgə bərabər qaldırırıq, partiyalar olaraq müzakirə edirik. Bu yaxınlarda mən gedə bilməmişdim, başkanlıq heyət üzvləri mənim maviləm oldu və İYİ Parti dəyərli Meral xanım sağ olsun grup toplantısına dəvətlədi bizim deməli başkanlıq heyətini parlamentdə. Orada iştirak edədilər, indi parlament təcrübələrini öyrənirik, orada müəyyən məsələlər var. Ankara Böyükşəhər Bələdiyyəsinin başkanı ilə bir anlaşmamız var, dəyərli Mansur Yavaşla ki, bələdiyyə seçiciləri də bizim üzvlərimizin orada təcrübələri Türkiyə bələdiyyəsinə gəlsin. Hə, bunlar, yəni biz Türkiyə ilə bunları çox iç-içə vurmağa çalışdıq, o əlindən gətirmək istəyirik. Mən universitet rektorları ilə görüşdüm və onlardan, məsələn, Ankara Universitetinin rektoru ilə görüşdüm, Sayın Necdet Ünvanla və digər universitet rektorları da və xahiş elədim ki, Azərbaycanda universitetlərinin filiallarını açısından. Bu çox önəmli bir məsələdir, çox ciddi bir məsələdir. Və Alevilərin başqanı ilə görüşdüm orada, 20 milyonlar. Deməli, çox böyük... Sözü bütövdülər. Sözü bütövdülər. Onlardan rica etdim, xahiş etdim ki, bilirsiniz, həm də burada bizimkilər sizə şiə deyirlər. Yəni, bizim şiə bölgəmizdən olan vətəndaşlar Türkiyəyə gələndə, burada oxuyanda təməslarınızı qurun. Farsını zəhərlə qurtarın onları ki, bunu siz etmək borcunuzdur. Və yəni bizim Türkiyədəki fəaliyyətimiz gedib hansısa bir siyasi partiya başqanı ilə deyil, universitet rəhbərlə, iş adamları ilə görüşüb o təcrübəni buraya daşımaqdır. Bu arada biz Kıbrıs'a getdik, məsələn. Biz Kıbrıs'a gedəndə yenə burada başladılar. Olmaz dedilər, Kıbrıs, Qarabağ problemimiz var. Biz getdik, Saniyəsin, Tatarla görüşdük, bakanlardan görüşdük, Cümhurbaşı. Kıbrıs məsələsini Azərbaycanda ən ciddi qaldıran siyasi təşkilat bizik. Nə oldu? Bizə ironi eləyənlər, iraq tutanlar bir il sonra Yeni Azərbaycan Partiyasının tarif qalımını oradakı görüşünü burada bəhvələ yaydılar. Yəni, əslində mən seyredirəm yaxın oraya getməsi, tarif qalımının görüşməsi, bu doğrudur, təqdir olmalıdır, yəni bu nasibətlər olmalı. Amma mənim sözüm başqalarındadır, yəni biz edəndə doğru deyildi, biz bilmirdik, indi təzədə bir söz tapılar, gənc siyasətçilər, gənc siyasətçilər, arkadaş nə, gənc siyasətçi, İlham Əliyev hakimiyyətlə yanda neçə yaşı var idi? Hə? 2003-də İlham Əliyev neçə yaşı var idi? İndi 61 yaşı var. 50... 43 yaşı var idi. 43. Bizim də 43 yaşı var idi. 43 yaşında İlham Əliyev Azərbaycan prezidenti seçildi. Düzdürmü? Biz də 43 yaşında partiya rəhbəri. Bizə deyirlər ki, hədə gənc siyasətçisini gözlə. Ona da deyirlər, gənc və perspektivli. 43 yaşında insanlar prezident seçilir. 35 yaşında, 30 neçə yaşında seçilir. Yəni bu, bax bu məsələlər indi gəldik, geniş danışdıq əslində. Siyasətçinin konkret mövzusu olmur və siz də təşəkkür edirəm. İdeoloji zərfən mövzuları qoymuşsunuz. Amma sualınızı toparlayaraq onu deyim ki, bizim əslində problemimiz nədir? Baxın, bayaq da dedim. Bax, bu uzun illər KGB tezislərinin, Sovet dönəmindən qalmış tezislərinin insanların beyni yeridilməsi, bu gəncdir, bu cavandır, bu hələ gözləsin. Bizim həkimlər 92-də Türkiyəyə getdilər, oxumaq uşaqlar, ilk həkimlərimiz Türkiyədən gələndə. Burada bir propaganda aparırdılar, yaşlı həkimlər. Çünki onlar təcrübəli idi, savadlı idi, deyirəm. Bu gəncdir, 30 yaşlar başı işinə çıxır. Mən oxuyub gəlib 12 ilim verib necə, yəni başa düşürüz. Türkiyə kimi yerdə çətin. Bu, Sovet dönəmini, bax, bizim cəmiyyətlər üçün hazırladığı tezislərdir. Sən gəlsən, hələ otur, məsələn, bəzən bizə, məsələn,
sən gənc siyasətçisən, öyrənəcəksən, bir dəfə bir məclis oldu, bir hörmətli bir dostumuz dedi ki, bilirsən başqan dedi, Flankes dedi, 65 yaşındadır, yaşlı bir siyasət adamıdır, onun yanında danışmağa doğru hesab eləmirik filan. Adamın da siyasətdən anladığı heç nə yoxdur da, indi bir dönəm Azərbaycanda parlamentdə millət vəkili olur, vəssalam. Bunun xaricində 25-30 ildə gördüyü bir iş də yoxdur. İndi mən danışmamalıyam ki, bu yaşda məndən 25 yaş böyükdür. Bax, bu deyək ki, məsələlər açıq bunlar deyil mən. Və yaxud digər məsələlər ki, belə deyək, siyasətçi ki, məsələdir. Onsuz da bayaq siz vurulardınız, onsuz da siz heç nəyə məhəl ola bilməyəsiniz. Onsuz da nə lazımdır yuxarıdan həyata keçirəcəklər. Və biz xalqımıza bugün nə deyiriksə bu bəyə? Deyirik ki, bu tezislər, Sovet dönəminə hazırlanıb dövrəyə buraxmış tezislər zərəli tendensiyadır xalq üçün. Baxın, ona qalsa, Hüseyin Hüseyin haqqında da deyirdilər, Qəddafi haqqında da danışırdılar və Çarşevs haqqında da danışırdılar. Düzdür mü? Ki, əvəz olunmazdır, bunlar getməyəcək. Bizim Ramiz Mehdiyev haqqında da danışırdılar. Ömür boyu deyirdilər, Ramiz Mehdiyev hakimiyyətdə qalacaq. Vasif Talıboğlu heç kim yıxa bilməz deyirdilər. Nə oldu keçən Ramiz Mehdiyevin epoxası sonuzlandı, Vasif Talıboğlu sultanlığı yerindən geçsən oldu, doğru mu? Hən, yerindən qopmazlar. Bəli, və sair və ilahı və başqaları haqqında, tam haqqında da deyirəm. Və yaxud bəzən deyirlər ki, üzr istəyirəm. Görürsünüz, cəzasız qaldı, belə bir şey yoxdur. Heç nə cəzası qalmır. Xalqa qarşı, kimin nə suçu varsa, o cəzasını alır. Biz sadəcə xalqı ona hazırlamalıyıq ki, bax, bu tezislərdən qurtul. Bu tezislərdən qurtul, taleyinə bir canı yanaşma, aktiv siyasətə qoşul, Azərbaycanda dəyişik mərəfəsindədir. Və Ukraynada kadisələr, onsuz da bu tezisləri gücdən salıb, əldən salıb. Və Türkiyədən danışmış şey yadıma çıxmamış soruşum. Siz Türkiyə Qafqaza girdi deyə bilərsiniz mi? Yəni, deyə bilərsiniz mi? Əlbəttə, Türkiyədə ayət... Bu argumentlərlə desəz? Əvvəla, hüquqi argumentlərlə danışırıqsa, bugün Türkiyə, Rusiya, bir cəhəli monitor etməkcəsi. Bu hüquqa doğru. Yəni, Albanda iki hüquqa. Türkiyə parlamenti, bura Türkiyə əsrinin gəlməsindən bağlı, deməli, hökumətin verdiyi, belə deyək, sənədi qəbul edir. Doğru mu? Təsdiqlər ki, bəyəməsi. Üç, Şuşa bəyənaməsi. İndi sizə çox enteresan olacaq, amma deyil. Mən üçün Şuşa bəyənaməsi qədər strateji bəyənamələrdən biri düşmənizdə Aşqabat bəyənaməsi. Bu çox önəmli bir məsələdir, çox ciddi məsələdir. Onda Türkiyə ilə bağlı var. Çünki Transxəzər Neft Kəməri layihəsinin ümumiyyətlə Asiya, Asiya deməyək, Türk dövlətlərinin enerji ehtiyatlarını Avropaya, Azərbaycanla bərabər daşıyacaq tək və vahid Türkiyədə. Doğru mu? Bu baxımdan hesab edirəm ki, Türkiyənin Qafqaza gəlişi, yəni real şəkildə Qafqazdadır. Bugün... Ermənistandan da əlaqələr yaradır, yüz daşıma. Bəli, bəli, bəli. Zəngəzur dəniz məsələsi var ortada, ümumiyyətlə siyasi və hərbi pul Türkiyənin əlindədir. Və Rusiya bütün hallarda, mən bunu dəfələrlə demişəm, Ukraynada olursa belə, canlı Cənub Qafqazda verəcək. Ümumiyyətlə, Rusiya canlı Cənub Qafqazda verəcək, başqa yolu yoxdur. Yox, Ermənistanda da xeyli zərbliyib, 100.000 zərbli sən qarşısında neçə günlük mümkün edir. Bəlkə, ona gətirəcəkdim səbəbə. Bu üzdən də bizim, bax, mən də bugün bir təklifdə bulundum ki, mütləq bir Tiflis memorandumuna gedək, sülh. Mübarəsi nəyə görə Tiflis memorandumu sualınızı gətirəcəm elə Türkiyə ilə bağlı. Çünki Cənubi Qafqazı Rusiyadan qurtarmanın yeganə yolu Türkiyənin bura gəlmədi. Bunun başqa yolu yoxdur. Türkiyə bugün sahədədir, Qarabağ. Sahədə olan dövlət masada niyə olmaz? Diplomatik masada niyə savaş sürdürməz? Bu çox önəmli məsələ. İkinci, Rusiya sərhəddi Cənubi Qafqazın, deyək ki, Türkiyədə sərhəddir. Doğru mu? Və nəhayət, başqa bir məsələni gətirək. Yəni, Gürcistanla sərhəddir, Azərbaycandan az da olsa sərhəddir, Ermənistanla. Məsələn, bugün artıq Ermənistanla Türkiyənin münasibətlərinin, ikili münasibətlərinin yaxşılaşdırmasına etiraz var.
bu münasibətlərin həll olmasına ehtiyac var. Hətta sərhədlərin açılması məsələsini gündəmə daşımaq lazımdır. Çünki artıq yeni bir siyasi, yeni siyasi konfiqurasiyadır. Yeni siyasi konfiqurasiyadır. Bizim bugün istəyimiz Ermənistan Paşinyan hökuməti ilə Rusiyadan qorxmağa çalışır. Bütün gücü ilə Rusiyadan qorxmağa çalışır. Rusiyadan qorxmağa çalışan Ermənistana Azərbaycan və Türkiyə müttəfiqliyini cəlb edici göstərmək lazımdır. Bu çox önəmlidir. Azərbaycanla sülh bağlaması Qafqazda əminamalı içərisində yaşamaq üçün Türkiyə təminat verməlidir. Bu baxımdan da düşünürəm ki, mütləq bu, biz burada sülh istəyiriksə, bir anında Rusiyanı Qafqazdan çıxartmaq istəyiriksə, Türkiyəni masaya yatırmalıdır. Və hətta Avropanın enerji təhlükəsizliyi təminatında NATO ölkəsi olaraq Türkiyə üzərinə götürə bilər. Bu çox önəmli məsələdir. Çünki biz, baxın, Azərbaycan prezidenti bir neçə bundan öncə maraqlı bir İtalya olacaq, maraqlı bir açıqlama verdi. Biz Avropanın enerji xəritəsini dəyişdik. Doğru. Təbii ki. Biz Avropanın, belə deyək, Rusiyadan olan o enerji ehtiyaclarını, asılını azaltmaq üçün Azərbaycan və digər Türk cümriyyətləri, özəlliklə Türkmənistan, Qazaxıstan, Türkiyənin vasitəsilə təbii ki, bu enerji təsarını daşıyacaqdır Avropaya. Amma bunun bir təhlükəsizlik təminatı var. Qərbin bu bölgəyə gəlməsi imkansızdır. Qərbin buradakı yeganə müttəfiqi və güvənli müttəfiqi Türkiyədir. Bunu sadəcə Türkiyə bölgəyə girməklə bu güvənliyi, təhlükəsiz güvənliyi sağlayabilir. İkinci bir tərəfdən Azərbaycanın bu savaşda da görsəndə dostları kim oldu? Daryan, İsrail, Böyük Britaniya, Pakistan. Və siz təsəvvür edin, Böyük Britaniyada, Pakistanda Türkiyənin çox yaxın müttəfiqdir, yaxın dostdur. Demək olar ki, bircə bərabər. Məyə qədər də Səudiyyə, Ərəbistanla. Məyə qədər də Səudiyyə indi onu görəcək. İsrail də nə etdi? İsrail də artıq Türkiyənin tüm buzları əritdi. Özünüz görürüz, İsrail prezidenti Türkiyə gəldi, yeni fidanlar əkək dedi, yeni zeytin ağaçları əkək dedi, mesajlarını verdi. Çünki orada da bir mühüm incə məqam var, bunu deməliyəm. İsrailin də enerji ehtiyatlarını Avropaya daşıyacaq tək ölkə Türkiyədir. Başqa İsrailin nə qara yoluyla, nə dəniz yoluyla... Qapı Türkiyə. Qapı Türkiyə. İşte o yüzden, hesab edirəm ki, Türkiyə bəli Qafqazdadır, bu bir mənalı şəkildə. Sadəcə Türkiyənin diplomatik masada oturmaq lazımdır. Bunu da artıq Avropa ölkələri, keçən bir fikir verdisə, bəzi Avropalı siyasilər bu fikri Praqa platformasında belə səsləndirdilər. Çünki Türkiyə burcusunda yəni buna ehtiyac var. Biz bunu təmin etməliyik. Bunu təmin edərkən də Gürcüstana niyə önəm verməyimizi vacib hesab edirəm. Azərbaycan cəmiyyətində belə bir fikir var ki, yaxşı, bu sülh müqaviləsi bağlandı. Biz necə birgə yaşayacaq? Birgə yaşamın modeli Gürcüstan. Bizim Gürcüstanda yarım milyona yaxın soydaşımız var. Gürcüstanda bir o qədər kompakt yaşayır. Bəli, ermənilər var. Yəni, Azərbaycanlılar da ermənilər orada bir yerdə yaşayırlar. Gürcüstan Cənubi Qafqaz ölkəsidir. Gürcüstan Rusiyanın imperiyalist siyasətindən əziyyət çəkir. Torpaq işğalları da. O baxımdan hesab edirəm ki, Tiflis memorandumu gələcəkdə bu Tiflis memorandumu Tiflisin də Gürcüstan da taleyinə yeni bir işıq yol saça bilər. O baxımdan bu bir təkifdir ki, Türkiyə mütləq diplomatik masaya. Çünki Türkiyə gəlməsə çətin olacaq. Belə, dəyərli dostlar, Əvəz Eynalının kanalından, Kural Televiziyasından daha bir verişi sizlərə təqdim elədik. Mən həzz aldım, oradan da çox maraqlı oldu. Səs verməni də yekunlaşdırdı. Çox az səs verdi, təəssüf ki, amma yenə də buna da şükür. 118 nəfər səs verib. Sualımız belə idi. Qarabağdakı ermənilərlə nə etməliyik? Hərbi əməliyyatlar keçirməliyik deyənlər 69%. Operator mənə bu bahisə edir ki, ona çox səs verməyəcəklər, amma dedim, ona səs verəcəklər. İkinci, danışıqlara başlamalıyıq 24%. Fikrim yoxdur deyənlər 5%. Belə, bir verişi də bitirdik, dəyərli dostlar. Daima bu kanalı izləyin, bəyənin, təbliğ edin, paylaşın ki, vaxtınız və vaxtımız boşa getməsin. Sağ olun, gələn görüşlərə görə.